Salam dəyərli YouTube və Facebook izləyiciləri. Bu günlər mən sizə modal feillər mövzusunun 3-cü, yəni sonuncu hissəsini təqdim edəcəm və modal feillər haqqında kifayət qədər məlumat bazası yığa bildiniz ilk video hissələrində. Bu hissədə isə biz yerdə qalan digər modal feilləri, xüsusilə need-in və main haqqında əlavə məlumatlar əldə etməyə çalışacağıq. Vaxt itirməyək, başlayaq need-dən. Ümumiyyətlə need nə deməkdir? Bizim hər zaman lüğətimizə daxil olan bir söz kimi olsa da biz bunun xüsusi, spesifik xüsusiyyətlərinə bələd deyilik. Mənası ehtiyacı olmaq deməkdir, ehtiyac duymaq deməkdir. Özündən sonra bir modal feili kimi to hissəciyi qəbul eləmir. Modal feili olaraq need özündən sonra demək to hissəciyili feil qəbul etmir. Özündən sonra əgər to məstər hissəciyi ilə gələn feil olarsa, bu zaman bu modal feil deyil, əsas feil funksiyasını daşıyır. İnkar və sual cümləsi yarada bilir. Zamana və şəxsə görə dəyişmir. Yəni, bir modal feil olaraq need əgər cümlədədirsə, modal feil funksiyasındadırsa. Bu, həm demək, yarada bilər inkar cümləsi, həm yarada bilər sual cümləsi və bununla da demək, öz funksiyasını yerinə yetirmiş ola bilər. Ümumiyyətlə, biz qeyd elədik ki, needin ikili əsas böyük xüsusiyyəti var. Bu ikili xüsusiyyət nədən ibarətdir? Biri əsas feil kimi, biri modal feil kimi dedik. Bəs bunları fərqləndirmək üçün nədən istifadə etmək lazımdır? Bu çox çətin bir prosedur olmasa da bəzən tələbələrin diqqətindən yayına bilir. Belə məsələn, birinci yazmışıq need plus verb, bu hissədə yazmışıq. Yəni, bu o deməkdir ki, need özündən sonra mütləq və mütləq. Yəni, bu çox xırda nüansdır və bu düsturu unutmayın. Riyazi düstur kimi hesablayın, saxlayın yadınızda. Need üzərinə gəlir hər zaman feil. Feil isə to hissəciyi ilə ola bilməz. Məsələn, I need go to university. I need go to university. Bu cümlədə need özündən sonra qəbul elədik go feilin. Go feili məstər formasındadır. Heç bir əlavə şəkilçi ed, ing və bu kimi şəkilçilərin heç birisini qəbul etməyib, yəni məstər formasındadır və to hissəciyi yoxdur qarşısında. Buna görə biz deyə biləcəyik ki, I need go to university cümləsində need modal feildir. Və digər hallarda əsas feil kimi funksiyası daşıdığı zaman necə olur? Need plus to plus verb. Baxın, bu hissədə qeyd eləmişik, strukturu qeyd eləmişik. Nə deməkdir? Yəni, need özündən sonra qəbul edir to hissəciyi, ondan sonra qəbul edir feil. Məsələn, eyni cümləni yazacağıq. I need to go to university. Yəni, bir cümlə olaraq bu iki cümlənin ikisi də doğru cümlədir. Amma test tapşırıqlarında daha çox sual verilir, daha çox rast gəlirik ki, aşağıdakı cümlələrdə modal feilləri seçin və yaxud da aşağıdakı modal feil tərkibində olan cümlələri seçin. Belə bir sual varkən, biz məcburuq ki, onda ayırt eləyək ki, needdən sonra to ilə gəlibsə bu əsas feildir, needdən sonra to-suz gəlibsə bu modal feildir, ona görə bu cavabı götürəcəyik test tapşırıqlarında. Və bir də ki, var, son zamanlar daha çox insanların çalışdığı, tələbələrin çalışdığı bir test tapşırığı var. Need özündən sonra qəbul eləyir isim. Noun. Bu, məsələn, I need your help. I don't need your help. Bu nə deməkdir? Əgər need özündən sonra hər hansı bir isim qəbul edirsə, I need, for example, book. I need your telephone to call someone. Yəni, bunların hamısında need feilindən sonra bir qayda olaraq, modal feil olaraq to-suz verb gəlməlidir, feil gəlməlidir. İsim gəlirsə və yaxud da ki, demək, digər bir nitq hissəsi gəlirsə, eləcə to ilə olan feil gəlirsə, bu zaman biz onu avtomatik əsas feil funksiyasına verəcəyik və əsas feil kimi və modal feil kimi fərqləri nədir? Əsas feil olaraq need özü sual və inkarını yarada bilir. Need I go to university or I needn't go to university? Yəni, need özü inkarını yaratdı birinci cümlədə. Bunlarda isə əsas feil kimi olduğu üçün to köməkçi feilindən istifadə olunacaq. I need to go to university. I don't need to go to university or need I to go to university? Və yaxud da I need your help, do I need your help or I needn't your help kimi istifadə edəcəyik. Affirmative, negative and interrogative. Yəni, təsdiq, inkar və sual cümləsi funksiyasını da daşıya bilir cümlədə. Məsələn, təsdiq cümlə formasında we need go home bu cümlədə we need go home. İnkar formada sadəcə o not hissəciyi əlavə edirik və needn't olaraq qısaldılışını yazırıq. We needn't go home or interrogative sentence need we go home, need we go home, yəni bu qədər sadədir. Need modal feil 2 və main verb kimi, əsas feil kimi necədir? Birinci cümləyə baxırıq və birinci cümləni oxuyuruq. Burada əsas fərqləri yenə həmənki to söhbətinə gəlib çıxır. Let it be so dark in here or
Does it need to be so dark in here? Birincidə to'suz oldu, ikincidə to ilə oldu. You didn't mention this to your father, or you don't need to mention this to your father. Okay? Bu qədər sadə rəsmə qalsa. Warning. Diqqətli olaq bu hissədə. We must use the main verb need when it is followed by a noun phrase or ing clause. Yəni, özündən sonra isim funksiyasını daşıyan noun phrase, isim ifadəsi və yaxud da ki, ing ilə olan bir feil görsəniz, bil ki, bu demək modal feil deyil. You don't need noun phrase, an umbrella. Yəni, an umbrella isimdir. Ona görə don't-dan verəcək. Biz deyə bilmərik ki, you needn't an umbrella. Bu cümlə səhvdir. Çünki need burada modal feil deyil. My hair. Okay, növbəti cümləni oxuyacaq. My hair doesn't need, bu hissələrə fikir verin əsasən. My hair doesn't need cutting for at least another month. Biz deyə bilmərik ki, my hair needn't cutting for at least another month. Yəni, bu doğru cümlə olmaz. Need plus, have plus participle çox gözəl bir cümlə tipidir. Bu cümlə tipini nə zaman istifadə edə bilərsiniz? Demək, əsasən writing testlərində, writing materiallarında, eseylərin yazılmasında çox demək, qeyri-adi praktiki bir cümlə kimi bunları nümayiş etdirə bilərsiniz. Məsələn, baş vermək, lakin speaker tərəfindən buna ehtiyac olunmadığını bildirmək üçün işlədilir, mənası ehtiyac yox idi deməkdir. For example, you needn't have waited for me. O deməkdir ki, səni mən gözləməyə bir ehtiyac yox idi. Yəni, çıxıb gedə bilərdi. Yəni, bu çox da vacib deyildi. You waited for me, but it wasn't necessary. Yəni, sən mən gözlədin, amma bu qədər önəmli deyildi, vacib deyildi. Və yaxud da, you needn't have bought so much food, there are only 3 of us staying for the weekend. Yəni, you needn't have bought, yəni almağa ehtiyac yox idi, bu qədər ərzağı almağa ehtiyac yox idi. Onsuz da biz burada həftə sonu üçümüz qalacaq ancaq. You bought a lot of food, but it wasn't necessary again. Keçmişlə bağlı olub, keçmişdə hər hansı bir hadisə olub və bu hadisənin nəticəsinin, yəni o qədər vacib olmadığını bildirmək üçün istifadə olunur. Yəni, bu çox da vacib deyildi mənasında, lazımdır deyildi. Keçmişlə birbaşa bağlıdır. Belə, davam eləyək. May haqqında danışaq. İngilis dili qrammarının çox əsas modal feil hissəsinin çox əsas hissələrindən birini təşkil edir May. May haqqında bir neçə hissədən məlumat verəcəm. May, olar, olarmı, icazə verilir mənasını ifadə edir. Özündən sonra gələn feil to, məsdər, hissəciksiz tələb edir. Yalnız indiki və keçmiş zaman formaları vardır. May, might, sual və inkar yarada bilir. Hərəkətin icrasına tam əminlik olmadıqda dilimizə yəqin ki, ola bilsin ki, bəlkə kimi tərcümə olunur. Açaq bunların mənasının bir affirmative, interrogative and negative sual, inkar və təsdiq cümlələrin forması. You may play with the children in the yard. Yəni, o deməkdir ki, sən də uşaqlarla oynaya bilərsən. For example, belə bir cümlə verəcəyik. You may play with the children in the yard right now because you have done your homework. Yəni, ev tapşırıq verəmsən, ona görə indi evdə gəlib həyətdə uşaqlarla oynaya bilərsən. İcazə verdi burada. Interrogative forması, may I play with the children in the yard? Uşaqdır, məsələn, sual verirkən aslında, may I play with the children in the yard? Anası deyir, no, you mayn't. You haven't done your homework yet. Yəni, hələ ev tapşırıq verəməmsən. Və yaxud da negativ forması, you may not play with the children in the yard. Yəni, ikinci cümlənin sualının cavabı üçüncü cümlədə də vermək olar. Yəni, anasına sual verir ki, olar mı çıxıb həyətə? Dostlarımla oynayım. O deyir ki, no, you may not play with the children in the yard because you haven't done your homework yet, for example, okay? May, might. What is may, might? Might, may modal feilin keçmiş zaman formasıdır. Ümumiyyətcə bir dənə də onun nəzərini saxlayın ki, might və may ikisi də indiki zamanda işlənə bilər. Might sadəcə olaraq elə bir funksiya daşıyır ki, bunu əsasən TQTQ-də nəzərə almırlar. TQTQ tələbələri sadəcə bu informasiyanı əlavə bir informasiya kimi nəzərlərində saxlasınlar. Might o zaman işlənir ki, demək, əgər hər hansı hadisənin baş vermə ehtimalı daha yüksəkdirsə, bu zaman may istifadə edəcəyik. Yox, xeyr, daha aşağısı, daha kiçik bir ehtimal görsənirsə, biz bu zaman işlədəcəyik might. For example, and might keçmiş zaman formasıdır. Zaman uzlaşmasını cümlədə bərpa eləmək üçün işlədilir. Baxaq, aşağıdakı example-a baxacağıq. When he was at school, he might not go to the bathroom without asking for permission. Yəni, məktəbdə olarkən, yəni o heç vaxt icazə almadan banyoya getməzdi. Belə bir cümlə tipidir. Və keçmiş zamanda olduğu üçün he might not when he was at school. Yəni, məktəbdə olarkən, olanda, yəni məktəbli vaxtlarından söhbət gedir. Keçmiş zamanda olduğu üçün might'dan istifadə elədik. Not, yeganə modal feildir ki, may ilə verilən sual cümləyə
must ilə cavab vermək olar. Məsələn, can'la verilən cümlə, must'la verilən cümlənin avtomatik olaraq cavabı olmalıdır nə ilə? Müvafiq modal feillə. For example, can you speak English language? Can you speak English language or can you drive a car? Bu cümlənin cavabı yes I can't. Yes I can, no I can't olacaq. Və yaxud da ki, must'la da həmçinin eyni prosedur yaşanacaq. Amma may ilə olan cümlə tipində bu ola bilir. Yəni, may I use your thing? No, you mayn't deyə bilərik. Yes, you may deyə bilərik. Əsas etibarilə doğrudur, çox doğrudur. Və bir də əlavə olaraq istisna verə bilərik. No, you mustn't. Nə deməkdir? Yəni, icazə olur ki, bu sənin əşyandan istifadə edə bilərəm. May I use your mobile phone? May I use your, for example, car? Məsələn, yəni, bunların hər birindən bir istifadə eləmək istəyir. Amma o kəskin şəkildə cavab verir ki, no, you mustn't. Sən eləməməlisən, eləyə bilməzsən. Yəni, çox ağır bir cavab verir. Yəni, bu zaman mustn't verə bilərik ki, qətilik bildirir. Synonyms of may to be allowed to or to be permitted to, yəni bunların hər biri ekvivalentdir. Əslində sadəcə yox bir feildir. Allow icazə vermək, permit icazə vermək sözləridir və bunları məchul növünə salıb onu ekvivalent kimi təqdim ediblər və bunların da istənilən zaman forması var. Çünki to be var qarşısında, to be-ni də istənilən zaman formasında ifadə eləmək olur. Məchul növdə işlənir. Sual forması to be ilə düzəlir. Yəni to be olan cümlənin zaten sualın inkarını veririk biz to be ilə. Demək, shall və will haqqında danışacağıq. Çox da ingilis dilində dəhşət istifadə olunma ardıcılığı olmasa da biz az çox incələyəcəyik. Shall məcburiyyət və qəti şəkildə əmr bildiricidə işlənir. You shall not go for a holiday before you are not good at your subjects. Əslində yaxşı olmadığı müddətcə, yəni gedə bilməyəcəksən. Məcburiyyət bilir, qəti şəkildə deyir. Hədə və ya xəbərdarlıq bildirdikdə you shall never see her again. For example, if you don't bring $1 million to me, you shall never see her again. Yəni, əgər sən mənə $1 milyon gətirməsən, sən onu bir daha görməyəcəksən. Hədə bildirir. Vəd bildirir. You shall not be punished even if you are mistaken. Yəni, sən səhv olsan belə cəzalanmayacaqsan. Narahat olmayan mənasında. Will, arzu və istək bildirir işlədilir. It is interesting, but will you read it? Yəni, istər misin oxumaq? Yəni, istəyirsən bu kitabı oxumaq? Yəni, qətilik, inat və yaxud da təkid bildirdikdə işlədilir. I will go and tell the police everything. Yəni, deyəcəm polisə hər şey deyəcəm. Xahiş, nəzakət, təkid bildirdikdə will you help me with my translation, please? Will you help me with my translation, please? Yəni, tərcümə eləməkdə mən kömək eləyərsənmi? Nəzakət xatirinə bildirir. Məsələn, can you help me with my translation, please? Cümlə tipini sadəcə will-la da əvəz eləmək mümkündür. Modal verb plus have plus participle to. Modal feil ümumiyyətcə özündən sonra bəzən bir də görürük ki, bitmiş zaman formasında olan feil və have-in özünü də qəbul edir. Bu nə deməkdir? Bu bəzən çoxunuzu çaşdıra bilər. Xüsusi dərəcə demək hissəsi də modal feilin ən üst təbəqə demək grammar formasıdır. Və bunu da araşdıraq. Görək nədən ibarətdir. Fərz edin ki, burada yazmışıq. Buranı saxlayıb oxuya bilərsiniz. İzah deyəcəm zaten. Fərz edin ki, dostunuzun evinə gedirsiniz. Qapını döyürsünüz, içəridə heç bir səs gəlmir. Sonra görürsünüz ki, dostunuzun maşını da həyətdə deyil. Onda qərar qəbul edirsiniz ki, yəqin ki, dostunuz evdə deyil. Okay. Hər hansı bir hadisədən dəqiq məlumatınız yoxdur, amma ona ehtimal verirsiniz. İndi davam edirik. Okay. Aha. İzahatın verəcəyində bu nədən ibarətdir? İngilis dilində mümkünlük bildirən cümlələrdə ehtimal verdiyimiz hadisələri modal feil üzərinə gəlirik, have üzərinə gəlirik, participle to strukturu ilə ifadə edirik. Biz hadisənin necə baş verdiyini bilməsək belə, bu haqda hər hansı bir təsəvvürümüz var, ideyamız var. Examples, must plus have plus participle to birləşməsi biz hər hansı hadisənin baş vermə ehtimalından əmin olduğumuzu ifadə edirik. Əgər biz hadisənin tam necə şəkildə olduğundan əmin deyiliksə, could, may, might plus have plus participle to birləşməsindən biri istifadə edə bilərik. İndi example'lara baxacağıq. Paul looks tired. He must have been out late last night. Bu deməkdir ki, yəni Paul bilirik ki, yorğun görsən, yəqin ki, gecə gec qalıb, çöldə qalıb.
Bu neçə olmalıdır. Bu ehtimal bu neçə olmalıdır. Mənim ağlımda olan ehtimal budur. Çünki ən azından ola bilsin ki, mən saat 9-da onu görmüşəm çöldə. Okay, I could have won the race if I had trained harder. Or he might have gotten really thick if he hadn't started taking care of his health. Yəni sağlamlığına fikir verməsə var, xəstələnəcək. She may have taken the day off because I haven't seen her today. Yəni ola bilsin ki, bu gün izin götürüb. Ona görə çünki mən bunu işdə görməmişəm. Ehtimal veririk burada. Birinci ehtimalda must have been out. Yəni bu daha əmin olmuşam. Ən azından mən onu biraz əvvəl görmüşəm ki, küçədə saat 10-da, axşam saat 10-da, 11-də falan görmüşəm. Yəqin fikirləşirəm ki, səhərsində onu görürəm. Görürəm çox yorğun bir şəkildədir. Və dərhal qərar verirəm ki, dünən saat 10-da görmüşdüm onu küçədə. Yəqin ola bilsin ki, məndən sonra daha 2 saat, 3 saat, 4 saat və hətta daha çox qala bilər çöldə. Ona görə bu dəqiqə beləncə yorğun görsənir. Ehtimal veririk must plus have been birləşməsi. Digərlərində isə could, do, might, the, may, bunlarda daha az ehtimal bildirilərkən işlədilir. For example, I saw a strange light in the sky last night. It could have been a UFO. Yəni ola bilsin ki, UFO görüb. Yəni bir şey görüb, amma dəqiq bilə bilməz ki, bu UFO-dur. Göydə gələn hər hansı bir yad cisimdir. Okay. Ümumiyyətlə testə əsas diqqət verməliyik hansı prosedurlara, cümlənin zaman formasına, to məstər hissəciyinin olmasına, cümlədə sameyni əvəzliklərinə, mübtədə və xəbər üzlaşmasına, ayrılan suallar təsdiq və inkar üzlaşmasına, tərcüməyə və məntiqi düzgünlüyə. İzah edəcək. Cümlənin zaman formasına onun üçün verəcəyik ki, can, they, could, do, may, they, might, bunların məsələn bu və bu kimi digər modal feillərin zamanını düzgün seçə bilək. To məstər hissəciyini ona görə baxacağıq ki, İngilis dilində əsasən 2 yerə bölünür modal feillər. To ilə işlənənlər, to-suz işlənənlər. Məsələn, can, may, must, bunlar to-suz işlənə bildiyi halda eləcə də bu sıraya başqa modal feilləri qoşa bilərik. Have to do, to be able to do, ought to do və bu kimi demək birləşmələr və hətta need və need to birləşmələrin ayrımcılığı belə to ilə də çox asanlıqla əldə oluna bilir deyə to hissəciyinə çox olduqca önəm verin. Cümlədə sam, eyni əvəzliklərin olmasından nə üçün? Çünki cümlənin təsdiq və yaxud da inkar olmasını sam və eynidən bilə bilərsiniz. Çünki biz bilirik ki, əvəzlik mövzusundan da sam işlənir təsdiq cümlədə, eyni işlənir sual və inkar cümləsində. Mübtədə və xəbər uzlaşmasında, çünki to be-nin forması müxtəlif şəxsə görə uzlaşa bilər. Məsələn, is able to-dursa biz I verə bilməliyik, çünki she, his verməliyik və yaxud da it verməliyik. Ayrılan suallarda təsdiq və inkar uzlaşmasında ayrılan suallar bilirik ki, you can speak English, for example, can't you? Elə deyilmi? Yəni, bu ayrılan suallardır. İkinci hissəsində can't-ini görsəz, bilin ki, dərhal birinci hissədə can veriləcək və yaxud da başqa modal feilləri. Tərcüməyə diqqət verməliyik, o istənilən test tapşırığının lazım məntiqi düzgünlüyə çox önəm verməliyik. Ən azından bəzən qrammatik qayda doğru ola bilər, amma tərcüməyə baxırıq, görürük ki, yox, tərcümə o tərcümə deyil. Çox məntiqsiz bir məhsul çıxır ortaya, ona görə də buna diqqət eləməliyik. Modal feili mövzusunun nöqtəsini qoyduq və inanıram ki, modal feili haqqında heç bir sualınız qalmadı. Test tapşırıqlarını işləyim. 3 mövzunun üçünü də modal feilin ilk mövzusundan sonuncu mövzuya kimi izləməyi unutmayın və 3 mövzunun üçünü də bitirdikdən sonra test tapşırıqlarını işləməyə qoyulun və inanıram ki, elə bir çətinliyiniz olmaz. Əgər hər hansı bir sualınız olarsa belə, videonun şərh bölməsinə qeyd eləməyi unutmayın. Özünüzə yaxşı baxın. Növbəti dərsdə görüşərik.